Mən Yaqubov Raquf Tehranoğlu. 10 il işləyirəm, işlədiyim üçün də fəxr edirəm. Allah rəhmət eləsin, şəhidlərimizin, qardaşlarımızın səyi nəticəsində torpaqlarımız işğaldan azad olundu. Bizim də boynumuzda olan mina axtarmadır, yeraltı düşmənlərdən xilas eləməkdir. Qürur verici işimiz var. 10 il ərzində bir neçə sahələrdə, rayonlarda işləmişəm. Artıq öz torpağımızda işləyirəm. Mən də Füzuli rayonu Böyük Məhəmməni kəndindənəm. Füzuli rayonunda da işləyirəm. Bütün əraziləri son bir yeraltı düşmənlərinə qədər təmizləməliyik ki, cəmaatımız da rahat gəlib gəlsin, öz elində, öz obasında firavan yaşasın. İşğaldan azad olunan torpaqlarımızda zərrə qədər olsa da mənim də bir əməyim var. Bununla da fəxr edirəm.